Ümumdünya Səhiyyə Təşkilatına dəstək üçün görünməmiş birlik nümayişində 14 Afrika ölkəsi və bir çox tərəfdaş dayanıqlı maliyyənin təmin edilməsinə yönəlmiş Ümumdünya Səhiyyə Təşkilatının investisiya raunduna 45 milyon ABŞ dollarından çox vəsait vəd edib. Qitənin dövlət və hökumət başçıları qlobal sağlamlığa sərmayə qoymağın və güclü Ümumdünya Səhiyyə Təşkilatının təmin edilməsinin vacibliyini vurğulayıb. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus Afrika regionunda üzv dövlətlərimizə növbəti 4 il ərzində lazım olan resursları səfərbər etmək üçün investisiya raundunu fəal dəstəklədikləri üçün təşəkkür edirəm deyib. Ölkələr və tərəfdaşlar Ümumdünya Səhiyyə Təşkilatını davamlı şəkildə maliyyələşdirməyə, hamının sağlamlığını və rifahını təmin etmək və qorumaq üçün bir araya gəlib. Ümumdünya Səhiyyə Təşkilatının investisiya raundu gələn aylara dək davam edəcək və bütün dünyanın əsas yayına sistemini əhatə edəcək.